için sponsorları Ruski Vkus, Af Yaşayış Kompleksi. Bu da bizim doğma Bakımızdan 300 kilometre aralıda yerleşen dadlı pahlavası, şirniyatı, Şəki qalası, Xan Sarayı, Kervan Sarayı ve nihayet deyib gülmeyi seven əhalisiyle tanınan qədim Şəki. Qəhrəmanlarımızın bura gelmeye təsadüfü olmadı. Pul her şeydi düşüncesiyle yaşayan xala oğlular bu dəfə görün hansı variantı el attılar. Onlar çok meşhurdular, onlar çok sevilirler, onlar çok popülerdiler, çok değerlidirler. Ama ben aklıma bile getirmezdim ki ne vaxtsa onlardan da şikayet olacağım. Ve onlar gelip Ümidvar'a çıkacaklar. Töhmet Şəmi ile Köşü'den gelir. Birazdan Ümidvar'da. Özlerinden öğrenmek istiyordum. Şəmi müəllim, ne baş verir? Bütün tamaşaçılara salamlayıram, salamlayıram hamınızı. Aslında hiç aklımıza gelmezdi ki, ne vaxta geləcəyik, bax, biz de bu verilişdə oturacağız. Ama ne qayraq, ne edək, talih, bax, belə üzümüzə güldü və bax, bu adda tapa bilmirəm bu insana deyim. Aslında ben özüm çok sivilizovunlu, çok mədəni bir ailede böyümüş bir insanım. Ben her zaman özümdən böyüklərə, aqsaqqallara, ondan sonra her zaman bizden yaşda böyük olanlara biz hörmət edirəm. Yalan deyil, yalan deyil. Ama bax, bu cür, bax, bu cür şərəfsizlərə, Bak üzülme. Ağzını da açın be. Hormatları da açın be. Ayşe'yle maksatlar çok vereceksin. Buyurun. Diri de gelmir. Bunu aksakal desin. Ha? Diyanı bizden şikayet edilir. Diyanı ne bileyim erize yazıp kime sen ne gayrı. Ve burnundan gelsin. Ne sen bugüne kim elediler bize. He. Zavr müellim özür istedim. Buyurun. Şen müellim 14 ildi ki Vasmoy'dan aldığı sadelikten ileri gelir bu. Tabii. Bu paltarı elinden değişmir ki. Ben sade adamım. He, ben oturup burada Şen'in bizneslerini saysam sizin verilişin vakti satılır. De şöşü de. De. Şen müellim. Yalan derler. Yalansızlar. Bir bir sayacağım kulak as görüm. Gör hele sen müəllimin bu pula ehtiyacı var yoxsa yoxdur. Şəhər müəllim bayağı iç boğuşdurur. Ayda 400 oradan gəlir. Suqlayıqda kafe var. Alkışlıq bu qabiliyyəti. Çox aşkım. Gör bu kişinin, bu boyda tanınmış müğənninin pula ehtiyacı var mı ki? Aqsaqqalı, hansısa kakoyta aqsaqqalı Allahsın. Sumqayıtda kolum atmışsın. Ayda 800-700 o kafelerden gelir. Hele neftçilerde iki tane dilenci koyup bir 800 o dilencilerden kazanır. He, Şen müəllimin ehtiyacı var pula. Ay kişi. Şöşü, çok şeyler ağırsın. Hadi yetirdi, canlı yayın. Hadi yakşı. Bak, haram pullar da aldı. Çok aşırı. Şen müəllimin kazandığı pullar. Durup gelip sen burada şikayet edilsen. Senin bığına sakkalına yaraşar. Yok, atın buradan mikrofon tepine. Aksakal çok aşırı. Bak hakkınızda böyle bu ittihamlardı mı? Yoksa siz özünüz bize şikayetle müracaat etmişsiniz. Ne baş verir? Zavr müəllim, bax, siz özünüz gördünüz ki, mən aqsaqqallığımı göstərib, bayaqdan danışmıram. Mən hər ay 5000, 10000, 15000 göndərirəm bunlara Yekaterinburgdan ki, mənə ev tiksinlər. Ev tiksinlər, indi qozalanda ağzımı danışığım bilməyəndə, gedib o evdə yaşayayım da, mən də neyim, mən də insanım. Ev yoxdur, pulu yeyiblər, gedib qəlyan çəkiblər, şəkil çəkdirib Instagrama qoyublar, yeyiblər, yeyib çiblər, bütün pulu dağıdıblar, ev də yoxdur. Google Map'dan baxmışam, belə qaraltı var, balaca hin oxuyur. O da 120 min pulumu yeyiblər. Ben pulumu versinlər, içində makinlikdir. Çok çok üzülürüm. Pulları... Siz ümumiyyət aqsaqqal, o ben... evinizi, sizin o pul ki göndərmişsiniz 120 min, deyirsiniz qalyan çəkilir, 120 minlik nə qədər qalyan çəkilir deyə bilmərəm, ama herhalde 120 min göndərmişsiniz ev tikməyə. O evi görmüşsünüz özünüz canlı canlı. Yok, yok, evi görmüşsünüz. Aqsaqqal, belki gedib baxarsınız ondan sonra gəlir. Ben internetten baktım, orada 120 minlik heç nə yoxdur. Cicic, bura pulları satmayla gəlir. Beni, bak, zar beni. Zar beni. Kranal çağıracak. Zar beni. Sizin akranı olsunsa beni benzinden bura bırakmadı. Ben belə gelmeyeceğim. Sen bize akılma ver görüm. 120 sen de haldan. Sen o akranı benzinsiz koydun. Ben bilseydim kanistirimi götürsün. Gel artık bura. Lan koca adamı burada şey elirsiniz. Sen gelin. Sen gelin. Sen gelin. Mikrofonları koyun. Terk edin stüdyonu. Terk edin. Pullarınızı da götürebilirsiniz. Bayaktan'dan bak şeyde
Yaxşıdır, siqnallamadın. Bayaqdan da bax yolla gəldi yürüyüş əkiyə tərəf. Hə, bu qəbələyə çata-çatda bir də ki, deməli Şamaxı yolunda 3 dənə radar oradadır. 4 tərəsi də Şəkidə. Ay sağ ol. Onu zəhmət olmasa bir tərəf dadan gələ, dadan gələn kimi görüşəcək səndə, narahat olma. Yaxşı. Oldu, oldu. Co, silindi. Oğul sən ya, oğul. Baxan adamlar ləzzət edir, şaşırdı, şaşır. Şaşırdı, şaşır. Şəhmədi, şəhmədi. Vay dədə vay, yol çıxmaq olmur, bir yerə getmək olmur. Bütün yol boyu çay, aisti, kola, mola, zat vay. Ay şöşü, tez ol. Da, bu adam olmadı da, bu adam olmadı da. Yolun da olmadı. Ay Şəmi. Gedim özümü gərək göstərməyə. Get göstərmə, şəkillərdən zaten. Görüb eləyəm. Rəsim verirəm, gedərsən şeylərin yanlardan. Köşü, bu da sənin şəkin. Bak, gəldik çatdıq. Bütün yol boyu, bütün yol boyu. Mən sənə dedim ki, Köşü, Aqsaqqala nə deyəcəyik? Necə o da? Çataq fikirləşərik. Çataq ki, çatmışıq. Nə fikirləşdin indi? Mən Aqsaqqala nə deyəcəm? Bak, deyəcək ki, həmin o 120 mini gətir, qoy qabağıma. Nə eləyəcəm mən? Nə olur, nə çatdın, əz od niyə? Dedim ki, Köşü deyib, Köşü eləyəcəkdi. Nə olur, ay Şəmir? Köşü deyib. Sənin şotuna bu boyda maşın almışam. Nə edirəm mən? Bu maşını vendirəm mən. Bax, Cəhmət qıraqdan baxıb nə deyəcək? Deməyəcək ki, bunlara bax quduruflar. Sən bu maşına nə qədər pul vermişsən? 100 min manat. Nə, bu maşına nə 100 min vermişsən? 100 mindir bunun qiyməti, Şöşü. Kimə gəlirsən, nə sən, ha? 50 min bunun özüdür, 50 min də nömrəsidir daha. Nömrə? Görməm, sən nömrəsin, ha, kişi. Şişi 555. Şişimə də, birinci sənə adını yazdırmışam, Kəmi, yəni Şöşü. Sonra da Şöşü. Oğulsan, narahat olma. Özə bilirsən, bu nə maşını nəsən almışsın? Spartivni. Nə tə Spartivni? Kızın acığına. Ba. Diskotekada. Nə deyib ki? Deyib ki, Şən müəllim belə, Şən müəllim belə, soqqalanırsınız, barda hamıya iş alırsınız. Şən müəllimin heç maşını yoxdur. Spartivnisi var, amma Spartivnin maşını yoxdur. Dedim, az nəsəl yoxdur. Götürdüm tez telefonu. O telefonda proqram yoxdur, şəkilləri bəziyirsən, nə istəyirsən, düzəldirsən. Fotoqoj. Fotoqoj. Götürdüm ondan bu maşından çıxdı, dana bir dənə. Götürdüm sənin o Spartivnin şəkilin yoxdur, belə durmuşsan. Bir yana ondan o maşını götürdüm düzəltdim. Nə danışırsan? Göndərdim ki, qıza, Şəminin Spartivinin maşını olanda heç o Aftoş Tofiq deyirlər, ha? Heç onun zapsı da yox idi. Oğulsan, amma bunlar hamısı qalsın bir qırağa, Şöşü. O məsələni həll eləmək lazımdır. Baxı üstün, Aqsaqqal gəlir indi Yekaterinburqdan mənim xırtlarımı diləyəcək ki, pul, hanı, dengi, qıdı. Nə deyəcəm ona? Sənə sürprizim var qabaqda deyir. Nə sürprizi? Sürpriz. Otur gedək görək. Sürpriz nədir? Şöşü skandal, Şöşü izləyir. O sürprizi denəndə nə sonra? Ev tikmək lazım döydü Şəkidə. Biz də yalandan pulu xərcləmişik, güya biz indi ev tikirik. Düz döydü. Götürdüm bizcə başqa. Dedim fəlakət. Bunu götürürsən gedirsən Şəkiyə. Fəlakət bizim fəlakət. Yoxdur bizim qohum başdan fəlakət. Ona o gecə iş tapşırarlar ha. İmənini bu işdə onun bizə köməyi dəyəcək. Hayda. Dedim fəlakət otur taksiyə. Şeyi də götür o, nədə o cicədə yoxdur necə? Şirin. Şirin də götür. Get orada bir dənə iki mərtəbəli ağlınıza gəlir. Yox ha, fəlakətə iş tapşıralar. Bax başın xarabdır. Belə də zəngdə deyirəm, tikirlər. Belə. Bir dənə devri ikinci, üçüncü mərtəbəni qaldırmış. Gedək baxaq. Gedək indi o evə bax. Aqsaqqal da gələndə deyəcək ki, tikirik də nə qarır. Kəzə nə olsun? Pul vermisən, gedir pulla. Gedək pulla maşının nömrəsi qalmamışıq, gəl tikdiririk də sənə. Düzdür. Hələ də istəsin. Şəmi Şoşudur ən birinci kanalda Qoyuldular çoxlarını belə seriyalla dalda Ola bilməz onlara baxan gülməyərək dayansın Gülə təkdir olsa da lap tamaşa tükəmli halda Dəyəni onlar bilər Şəmi, gəl. Bəh. Bu belə tükürədi ya. Bu ev döyür, ya ki, bu döyür. Bu xan sarayıdır. Şöşə, gəldik çıxdıq. Bax, Allah, bax, Şəki, xan sarayı. Hanı? Hanı, deyəsən, demişəm, tapşırmışam, nə bilim, çeyləmişəm. Hanı? Hanı? Bir dəqiqə deyən də, hanı deyəndə qoy zəng eləyim, gəlsin də buralardadır, haradasa. Bir dəqiqə deyən. Bir dəqiqə. Alıq olmadı, başma belə oldu. Damadın xalası. Nə elə, harada
Ay Fəli, gəl buraya, gəl gör kimi gətirmişəm. Nə tər gələməyəcəm. Ay, sən gözləyirəm, o vədə başıdan məlum gəlib bura. Sən salam örək. Mənim qonaqlarım gəldi, ona görə gəlib çıxamayacaq. Bu tüpüldü, bu da. Ay, mənlə bak, ay, mənlə danışırsan. Hey, bunun əlində ilişim. Əslan əsə burada. Mənlə danışırsan, ne zəhirdən? Sən zəhir vurmuşsun. Mən zəhir vurmuşsun. Ay, şöyşü, mən elə bilirəm ki, bütün yolu zarafat edirsən. Ay, sən demək, bugün sən həqiqətən bura gəlib çıxır. Sən bura gəlib Eşsən, şirkətən də mənə anlatmışlar, babam mənə anlatmışdı. Sən demə, mənə babam bu Şəkixan sarayın babasıymış. Nə deyir, bu? Mənə bura Şəkixan sarayın babasıymış. Sən tupoysan, sən dəlisən, başın çatmır, qoymalıdır. Gədə bəy də deyirdin, mənə babam belə nəmə. Babam anladıb da məni, babam o vaxtda anladıb məni. Sonra gəldim, gördüm, babam buradadır. Hə, bunun babam. Burada. Sən demə o vaxtı, babam o gədə bəydəkini satmayandan sonra gəlib yerləş bura, eşsən. Nəməsə də düşüb dalına ki, bura nə isə olmasa satdı. Babam deyir ki, satmıram. Orda bizim dildə deyir, ha, bizim dildə deyir ki, satmıram. Tupoy danış, babayı da sən məllim başından götürüb gətirmişəm yanına. Babam deyib, dana mən nağa. Babanın da başı batsın. Babama deyin də, babama deyin ki, mənim babam da tupoyam. Babama deyin, yoxdur. Bir dəqiqə qulaq as. Sən gic danışma. Sən məllimi dedin, məsələn, həll elədin, eləmədin. Sən məlli deyin, o hansı məsələni deyirsən? Ev məsələsi. Ev aldım da, mən ev almışam. Evim var. Almışam. Ev aldım. Burada nə edirsən, nə dedin ki, bura? Bura nə edirsən? Babam burada işləyir, eşidən öldür. Şəmi, qulaq asma. Bu elə belə saray deyil, ha, buna bax. Tanıyıram da bu saray, mənə tanıtdırırsan. Mən o deyir, burada o vaxtı deyir, kinolar zadlar çəkilib, filmlər zadlar çəkilib, çoxlu kinolar zadlar. Babam deyir, ha, babam deyir, mənim xəbərim yoxdur. Hədi, qoy desin də, babam, nə olsun babam? Mən sana deyirəm, say, gör, neçə dənə film çəkilib burada. Qoy desin də, qoy desin. O aslında film çəkilib. Onun adı nə idi o? Adı nə idi onun? Mən nə bilim adı nə idi? Hansı film çəkilib? Adı nə idi onun? O, babam deyir ki, onun adı, o Arşın... Arşın Malalan. Arşın Malalan. Arşın Malalan çəkilib burada. Birlikdə. Onun bura nə dəxli var? Sonra Arşın Malalan çəkilib. Sonra olsun. Sonra olması. Yox, o çəkilmir. O çəkilmir. O Şəkixan sarayı. Gəl məsələyə. Şey çəkilmişdi. Qoy desin, qoy desin. Nə idi onun adı? Həm ziyarətəm, onu da bilirik. Bə bilirsən deyən, ana mən də onun adını axtarıram. O çəkilib. Ha, fəlakət. Bir dən deyən, sən mənim beynimi xarab elədin. Sonra ağzımın üstə bir dən şapalaq qoydum, yapacaqsan divara. Sən pul vermişdim, yollamışdım ki, gəlib Şəkilə məsələni həll elə. Həll elədin ona, həll elədin ona, həll elədin. Bir nəyinsə lazım deyə, hamısı kino çəkilib, nə çəkilib burada. O Arşın Malalan çəkilib burada. Qoydu, Arşın o şey var, o dilimin ucundadır, o həm ziyarətdir, nədir, həm ziyarət. Ay tupoy, ay mango. Ay, məni öldür, ay Allah, sağ qurban olum. Həm ziyarət, həm ticarət, iki dənə kino çəkilib. Dedim, mən Allahlıqlar, məsələmizi həll eləyirsən, elə eləmirsən, çıxaq gedir. Bana dört demişsin, gəl bizə oraları göstər, mən sənə pul verdim, göndərdim ki, get Şəkidə bizə yer tap, şirinə götür. Sən maraqlandın, burada yer qalmayıb, hamısı satılır. Sən bizi çay yapar görməli. Amma bura satılmır, ha, gəl. Ay, şəhəm, gəl, gəl. Bizim məsələmizi kim həll edəcək? Ay Allah, pul mənim var. Çıx görüm, ha. Dağda eləməyə gəlmişsən sən bula. Sən başın xarab olub, sən bir işi buyuranda, kimisə nəyəsə tapışıranda bir bax gör kimdir. Fəlakətə adam iş tapışırar, iş deyər. Başdan bilmirsən, səydir, gicdir. Görmürsən nələrdir? Nə bilim, nənəm burada rəqqası olur, nənəmin hərəmxanəsi, bu bibibin çənəsidir, qırılıb çıxıb bura. Nə bilim, babam belə, adam kimi bunu adam bilirdim, ha kişi. Onun başı çatmır axı, başı xarabdır, başa düşürsən, o uşaqlıqdan belədir, ay şöşü. Sən ona görə durub oradan bura gəlmişsən ki, fəlakət mənim işim deyil. Başı xarab olsa da, Bakıda onu sürək zadlarından yollayanda gedirdi adam kimi həll edir. Gəl, elə sürək demişsən, gedək oturaq bir yemək yiyək, bir Şəkiyə gəlmişik, gedək bir pitidən zaddan yiyək. Xanım pulları artıq qoymuşdu, ora götürmüşəm. Xanım pullarını? İşdən bir qızıldandı, amma heç ayı götürmür. Sən o qızıl pulları oğurmuşsan. Sənin əlləriliyin də, başa çıxın. Qoymuşlar, onu götürdüm. Qoymuşlar, yox, altdan yazmışdılar ki, bu eksponat. Yavaş gedək, Şəki pitini yedik. Dədə, o şey Tahirin nömrəsini ver mənə, Kakraz ilə o söhbət də həll eləyək. Oh, so we are definitely.
sağalım. Sağ oxuyan şey kimi. O şeydir sağalım oğludur. Həmişə danışmışdım ha sənə. Deyirdim ha bir yerdə işlər görürük, biznes, biznes. Maşallah. Elə o vaxtı müğənniliyə başlayanda sağ olsun. Mənim yanımda oldu, podyaşka verdi, disk taşıdı, yanımda oldu. Pul haqqı hesab məsələlərini həll elədi. Hər şey. Maşallah, maşallah. İş bundan çıxmayan iş. Baxırsan sifatına oxşamır ona. Mən də amma biraz şübhələnmişdim ki, sənin nəsə işlərin belə ay sağ ol, ay səni sağ ol, hə. Sən axı bir ara mənə zəng eləmədin, biraz danışmadın, dedin işləri o yəqin lap super gedir deyə. Mən yaddan çıxmışam. Yo, yo, əksinə. Amma görürəm ki, yaddan çıxmamışam, şəki yadınızdan çıxmayıb. Bəli. Bu boyda yolu, bu qışın bu vaxtında, soyuğun bu vaxtında, maşallah, maşallah, xoş gəlib, səva gəlmiş. Sağ ol, ay Tahir. Amma yenə şübhələnirəm. Yo, yo, yo. Nəsə bir şey var, öz başına gəlməsin. Bax, bir şey yox. İndi deyəcəksən, yenə də şəminin işi düşüb gəlib, yenə nəsə problemləri vardır. Həmişə elə gəlmiş olsun. Ə, yox, da adamın insafı olar da, heç olmasa da. Bu, həmişə gələndə, eləyəndə, bu istirahətə gələndə, yadında deyir mi, gedib dağların qoynunda bir yerdə kababımız... 20 dəfə gəlmiş olsun, həmişə həbilə zibilli şey gəlmiş olsun. Mən sizdən görüm nə olur. Onda deyək də, keçək əsas mətləbə, dayıca kökündən vurdu. Deməli, bizim bu aqsaqqal yoxdur mu? Bu Yekaterinburqdan... Hər bir adamın olur da, yəni girir də bu qəlbinin içinə bir şeytan girir, adamı bir balaca yolundan azdırır. Biz də elə oldu ki, bir balaca yolumuzdan, nə bilim, nətər deyim, azmaq mı deyim, yoxsa nə bilim, bu xeyir işlər mi deyim. Davamlıq eləmişik, daha bir sözü... Biləsə, həmin o göndərdiyi pulları müəyyən bir hissəsini evə qoymuşuq, böyük bir hissəsində biz... Xərcləmişik başqa yerlərə. Başqa yerlərdə yəni bir şeylər gəlməsin, ağlı var. Yəni, nə eləmişik? Şöşünün kreditini bağlamışıq, mənim kreditim bağlanıb. Sonra bizim yaxın dostlarımız olub. Xırda şeyləri diskotekada qızla zadla tanış olduq, gördüm yazıqdır. Kimsəsiz deyib, krediti zadı var, vermişəm. Demişəm, Allah qarı getir. Ay, sağ ol. Maşın alıb şöş olaraq. Sizin, bu sizin ağlıqıza batan işdir öyle. Bu sizin qəlbinizə girən şeytan, hansı şeytansa yaxşı şeytandır. O ev dikəndən sonra gör neçə yaşı var, o evdə heç bir il otura da bilməyir. Onsuz da boş boşdadır. Elə zibilə dönəcək yox. Ən yaxşısını siz eləmiş olun. Onun problemi olsa da mən onun qarşısına alıram. Özdə nömrəsini verir, danışıram onu, yaxud da göndərir söz gəlir. Belə indidən hələ qorxu gəlsin. Əsas məsələ odur ki, bu kişi iş verəndir. Bu kişi götürüb bizi vermişə zada çağırır. Bir sözdən üstü qaçdı. Lazımsız adam, lazımsız adam. Ver, skrıtıdan yıx, desin ki Tahirdir. Adını da görünə yazmışım. Ah, çaq qal. Hə, davay. 2014-ün tığaladan açılmayan söhüşlərindən dızqı deyirsinə. Yatır deyə sən götürmür hələ. Özü skritini deyə götürür. Öyrəkdən görə. Hoo, alo. Salam aleyküm. Azacaq qal. Hə. Yox, onların aqsaqqalıdır, dostudur şəkildən. Sən nə qarasıydın köpülü? O sən eləyənə qədər bunları eləyiblər, haqqını eləyiblər. Bəh danışma, bəh danışma. Sənin o var... Elə də, bunu nəsil əzabətində adam qoymadın. Çox sağ ol, sağ ol. Ki, mən sənə hər şey asıbdim. Bax, nəyə mən səndən söhbət edirəm yarım saatdir? Denən, denən, görün, bunlar bu çementi hara qoyublar, malanı nəliflər, başı nəliflər. Sən yaxşı uşaqsan, yaxşı adamsan, sən mənə deyərsən onu. Sən istəmirsən, aqsaqqal, sən istəmirsən, istəmirsən. Necə istəmirsən? Bax, mən Yekaterinburqdan bura nəyə gəlmişəm, mən xəstəyəm, mən bax, oturmuşdum da, istişalım, malım, oturub kaminin qırağında istirahat edir. Yekaterinburq. Görmədiyirəm, sən istə söyləyəm, belə eləməzdin, aqsaqqal, sən istəmirsən. Mən sənə çox şey deyəm. Yaxşı. Mənə deyim. Yaxşı. Ala, bu 100 manatı al, mənə denən, hər şeyi denən. O şey, listə edirəm, görəcək nəsə vermək istəyirsən. Duyum da. Denən. Tamam. Bu Şəmi ilə çoxun yoxdur. Sən bunlara o 120 manat pul verəm, 120 manat. Ha. Bunlar o puldan 3-4 mini xərcləyiblər. Qalan
pul hamısını. Kız, mız, yemeği, içmeği, bağdaşı kızlara hamısına. Birine maşın, birine telefon. Pullar yok getti. Yoktu. Hamısı ona harcayırlar. Ben bilirdim ki bunu onlar eləyir. Bak, bığlı maşınlıklar eləyirlər. Bak, sen hardan bilsen bunları? Halam dedi, halam. Kim? Halam. Halam barda işi de haklama. Ha. Dur ne deyirəm? Ha. Bu olurum da. Mən sənə xatimi istəyib deyirəm. Ha da pul, mən hər şeyler bilsin. Da öz aramızda qalsın bu söhbət. Şəmin şoşu bilməsin ha. Yox. Dedim onlara şey deməyə Şəmin. Yox, yox. Demin elə şey olar. Onda 100 manat ver. 100 manat ver demin. Ara sən git sən 100 manat alırsın. Bak sən niyə məndən 100 manat aldın onda? Ara sən necə adam? Ver 100 manat verməsən dedim onlara deyəcəm ki, o sən satmısan onları. Xala satıb onları. Ver. Hasta. Ara yaxşı eləyiblər sənə belə eləyiblər. Dur dur. Yaxşı eləyiblər. Bax hasta. Sən elə ömür boyu belə giz-giz papaqlar deyilib xəriyədəsən qısa qolda. Qarda. Gəl çıxmayıb elə axsaq. Kim sənə? Ha da neyim? Yavaş yavaş bala bala. Yavaş yavaş bala bala. 4 ildir bir dənə şey tikib qutara bilmirsiniz. Təkəm də mən neyim? Mən ala işləyəm mənə. Qaçıb gedirəm sizə. Eşidirsən ki bura. Axsaqqal gəlir. Də oşu söhbətin üstü açılıb da. Axsaqqal xəbər tutub ki evin tikib qutara bilməmişik. Hə, hə, hə. Axsaqqal gəlir. Bura gələn kimi yəni bir tərəfdən oldu. Çünki biz pulu sənə biz vermişik. O hörməti, o yaxşılığı biz eləmişik. Ona görə də səndən nə soruşdu? Nə nədir? Hər bir şey deyirsən ki Şəmigil gəlirlər hər gün. Bax burada. Yalandan bas bağla. Hə, hə, hə. Maşınlardan sement tökürlər. Gündə hər kamal işləyirlər. Gəlirlər bura, sementin keyfiyyətini yoxluyur. Səhərdən axşama kimi ustaların başının üstündə dayanır. Ondan sonra yeməyimizi alır, içməyimizi alır. Nə bilim, əyləncəyə hər həftənin 6-cı günü aparır. Bizə istirahət eləyirik, əyləncəni. Hə, hər bir şeyi deyirsən. Özü deyən boşaldır daşları. Deyən maşaqqal nə var? Hər gün gəlsən də. Ay sağ ol. Hə. Başa düşdün. Gələcək birazdan. Acından zaten ölmüşsən. Şöşü bu. Hədiyyələrim ver, hədiyyələrim ver. Ver hədiyyələrim. Səninlə şöşü. Səni heç yox qoymaq ey oğlum. Ay sağ ol, o da stəkanların. Başa düşdün, ay, da eşidirsən, burada oturub alqaçlıq zad eləmə ha mənim üçün. Başa düşdün, kəsin nəfədə uşaqlar deyiblər mənə ki, bu sizin o şirin Rus ustaları ilə bir yerdə nə bilim içiblər, mayakanı geyinib tüküblər qarın ortasında nə bilim, kəllə vururlar, nə bilim, çatmışda oxuyurlar, ağızlarına gələn danışır. Kola deyil, kola. Hə. Amma bu kola nə çatdaq adamda. Onu qoyursan, onu qoyursan çəyə, xala denliklə, özün tək olanda vurursan, yersən, içirsən. Başa düşdün, Şimdi 12. yıl yanvarını çözdüm. Arağı gizler, arağı gizler. Arağı gizler. Aksakal, salam anlamıyor ki. Ne aksakal? Hoş gelmişsin. Evimi tikirik. Ne de lazımdır? Ha, 4 ilde. 1, 2, 3, 4. 4 ilde ben eyni söz eşitirim ki evini tikirik. Aksakal, evvela ben sana. Sakin, sakin. Ben söz muhtar. Ben Yekaterinburg'dan bura 4 ilde pul gönderirim. 120 bin, 30 bin, 40 bin bin. Bu da sizsiniz. Hamısına şikayet edemişim. Sülme, oyla meşgul olan organlara. Sana kurban olun. Bak ustamız buradadır. Koy bu desin ki biz bu kışın gününde ne eziyetler. Ha usta da maşinlikte. La la la. Yaş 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 la. Şəmigili, bura her gün 100 tane semet getirirler. Ha. Bu semetten itir öz özüne. Beşi gidiyor, onu gidiyor. Ne zeysin? Ne zeysin? Semet ne zeysin? Sen de ne? Görün beynini, görürsün ha. Semetlere sürük yaparım. Sürükü. Oğuz yaparım. Biz ne eziyet getirirler. Semet soyuqdu, semet ne de sürükü semeti ne inir. Aksakal. Dilsin baş karaktır. Aksakal. Biz gitse de biz boyun olmuşuq, özümüz tezdenden şəmiyle gedib vedire ile yığmışıq, semet getirmişik, taşımışıq, tövmüşük. Əlavə 10 bində cibimden pul xərcləmişəm. Mən ne? Başa düşürsün ha? Yekaterinburg'da orada neçə ildi. Özümü riskə atıram, həyatımı riskə atıram. Onu tuttururam, bunu tuttururam. Onu yandırıram, bunu yandırıram. Pul yığıb ev tikirəm. Siz de mənə bu sizin birləşmisiniz. Saçlarınızı belə daramısınız, bığlarınızı qoyun. Gəlin mənə pul attın. Aksakal, sənə... Sənə pul atan. Sənə pul atan. Türkünü yatarız. Türkünün balaları var, yuva qurulur. Deyirəm də deyirəm. Taxtalar yoxdur. Azalır, niyə azalır? Taxta bitir yedir hər gün, taxta bitir. Biz neyini? Taxtanı yedir. Türkünün malı düzəldir, ev tikir. Başın xarabdır sənin. Türkünün deyir balası var. Şifir, şifir. İki şifir, niyə? Təbii fəlakət. Fəlakət, ha bizim fəlakət, o yox. Fəlakət, təbiyyət. Şifir, şifir bakalım. Şifir, neyini? Mən, çox xayiş edirəm. Mən bir dəqiqə, bir dəqiqə mənə qulaq asın. Bu arada böyüyə də qulaq asın da bu. Aksak... Böyük mənəm burada. Ay, yaxşı da böyüksən sən. Gəl gedək, oturaq. Sivilli qaydada bu məsələni həll eləyək. Çağır, ürəyin kim istəyir? İstəyirsən, lap Şəkinin televiziyasını çağır bura. Fərq eləməz. Kim istəyirsən çağır. Gələk, oturaq, sivilli qaydada söhbətimizi eləyək, qutaraq getsin də bu. Gəl, gəl. Gəl,
gel. Gel, gel, aksakal. Gel, gel. Bu ev, öz evimizi ne yakışı böyle sikirsiniz? Hani ben mi dört yıldır çıkmış karanmışsın? Aksakal, hiç bunun şeyin kreditini verip kurtarabilir. Ye sen de öyle danışsın, öyle hoşbahçılıktan danışsın. Ha, bak, marifatsız. Bak, aksakal dura dura, özüm bak. Dur, buraya gel. Kuzu çözelim, gel. Dur. Otursun, masaj edeyim seni. Aksakala kulluk eyleyin, aksakala kulluk eyleyin. Bizim aksakal yellenenden daha yavaş. Elisiz. Arada adam... Sağ ol. Arada adam sileşirsin, yakışı insanlar. Ama yanıma düşen de 130 bin pulumu yemişsin. Yok, yok, yok. Bak, Hüseyin, adam beni söylüyor. Şimdi düş aşağı, o felaket çağır. Gelsin bura, o da bilir ne var. Ama ona baş koş mümkün adamdı, o bir tane değil. Tamam, evet, geç, geç, geç. Kuzu keserim seni. Aksakal, inanırsan, bak dediler ki Aksakal Yekaterinburg'dadır, orada benzer zafrafka işledir. O kadar sevindik, o kadar sevindi. Sevincimizin hedüdü olmadı. Sen aç şey. Tamam sahip tutarım bana. Bir ayı sikâr. Bunların bir ayı sikâlıyım. Sağdan sapan bana. Kim yok? Dur, Aksakal, hırslanma. Hırslanma. Bu hak hesap üzere profesyonel. Bir ayı sikâr. Bak bunun bilin kimse götürür. Tamam. İnanırım. Sen inanırım. Ver bu adı. Ver bu adı. Aksakal'a denen ki. Yazındadır. Sana o evin kimsiyorsun. Yazındadır. Ay sağ ol. Aksakal'a ne kadar pul almıştık? 120 bin. Yazındadır o. Kamak, neyse kamak. He, oradan bele bele edin, ona bakın, oradan bele bele edin. Ay felaket. He. O kamazların sayı, o taşların sayı. Yardımda dönsen hiç. Yardımda. Felaket. Bak, bana bak. Sen ağırlı adamsan, tıfaysan, nesan, özüm bilersin. Ben değilim, ben değilim. Ama şimdi adamın insafı da olar da. Gör burada, hiç olmasa bir ev var artık. Orada hiç olmasa 5000 pul harcayacağını bu eve yayıyor. Düz değil, düz değil, aksakla düz değil. Adam insafla, hiç sonra 4000, 3000, hiç 2000 pul harcayacak. Orada it kalmadı, orada it kalmadı. Ne başlıyorsun? Bak, hızlı hızlıracağım ha. Masal. Bir de gidiyor, bir de gidiyor. Felaket. Yanında da bütün günü gelirdik, yanırdık ustaların başının üstünde. Onların yemeğin, içmeğin, onları bulvara farırdık Bakı'ya. Yadındadır? He, yadındadır, yadındadır. Aksakal, o eve bunlar çok eziyet çekti. Bak, ben özüm gördüm. O eve bir 10 kubikten çok taş taşıyırdılar. Kubik taşıyırdı. Özümüz taşıyırdık hamsın. Şöşüyle içeğini taşıyırdı. Sakin! Oğlum öyle. Sakin. Oğlum öyle. Yaxşı, bak 10 kamat kubik gelirse, niye orada hayatta hiç olmasa bir 30 tane kubik yok idi? Niye yok idi? Ha yok, tane düz değil. Tane Aksakal düz değil. O kubikler zaten yok idi. Orada şu 10 kubik yok idi. Bizim kohumsan yoksa aksakalın kohumsan ha? Onu da düz deyede ben sizin kohumam yoksa aksakalın kohumam. Ha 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 ha. Bu da başka rastlarda. Sabrım tışanıp. Bana bir sen bu ciz ciz adamları bırak çağırmayın yanma. Ciz ciz şahitler koyla baştan karaflar. Ha şahit diyen de. Başı tıspaka dayın ne dayın başına çıkartırım ben burada şey. Ay aksakal. Hani öbür top burnunu yeçer. Geç şirini çağır gelsin bırak. Geç. Geç. Çağırma çağırma. Yok koy ne teksin. Bak kızım Allah'ın zahmet edemez. Aksakal. Kaldır bana kaldır. Hay zümrüle keşmiş işte. Bu ne ses aksakal senden çıkar. Kırıklı olun sakızım ha yalanlar burada. Yaş, lan rahat olmadan her şeyi hallelemişim. Koy bunu sakinleştirer ki esas oruçu o bizi polislere ura bura televizyonda. Bundan ne desen çıkar ha polise de verer bize lazım olsa prokuraturaya da verer. Aksakal değil bu. Yadından çıkıp yersen. Belki değinem gidelim bir o tarafa başlayacak. Ha oraya. Yaxşı. Yaxşı. Ama bundan mugayet olma. Rahat olma. Mugayet bir belə qarı gəlindi buradan təmizdə də. Nə var, nə var? Aksakala ev çəkəcəyik. Ay şöşü. Bu da sürdüyün o 100 minlik maşın, qızlara xərc etdiyin pullar deyil, hamısı axırda burnumuzdan gəlir. Nə rahat olma, ideyalarım var mənim. Mənə də şöşü deyəyəm. Ay sən, dəri dur. Nə özün əl qatı vəziyyət salmışsan. Rahat olma, her şey yaxşı olur. Hara yaxşı olur. Dik görmürsən, kəstirib başımızı ki, işləyin, işləyin. Mən evimi dikim. Əsas oldu ki, bizi polisə salmadı. Bundan nə desən çıxar. Polisə də salar, hələ hər şey də eləyər. İşləyirik. Gəl, işləyirik, da işləyirik, ne edirik? Yaxşı olur. Bak, işləyin. Burnunuzdan gəlir, gözünüzdən gəlir.
Sürürsünüz ey bahalı maşınları. Benim pullarıma. Aksakalın puluna. Haram pullar kazanıp yemişsiniz, içmişsiniz. İndi içtiğin. Hamsını belleyeceksiniz. Ağaclar açacaksınız. Burada bütün yolkaların üstünü temizleyeceksiniz. Bunu yürüştüreceksiniz. Sen her arazi... Bilmem olmaz hele. Bilmem olmaz hele. Kestim şalı var. Hani yeri kestim onu belleyeceksiniz. Cüz cüz danışma kişi. Ay, buradan küp çıktı. Küp ne de? Kızıl küp. Kızıl küp ne? Oo. Bakın bana. Bir diyan direk de. Bakın. Diyana bak ha. Küp tapmışık diyan da. Bir dakika. Bura benim arazim. Siz vazgeç ne ihtiyardan burada istiyorsunuz. Bir de diyan göre ya. Siz niye buranı kazırsınız? Sana lazım değil çıkardı sana. Benim torpağımdır. Aksak kal. İşletmişsin bizi. İşletmişsin. Yok. Ben size dememişim burada şeyle. Küp benimdir. Burada Han Sarayı yaşayıp diyorsun. Bütün hanın kızılları burada gizli. Hadi yaş da onu gör. Ay aksak kal. Bir de diyan. Hep. Boyda kızıl, o boyda küp kaldı hamsı orada. Ne hellerdin ki? Uşaksan sen. Kızıl kabı döydü, küp döydü. Piti yememişti küll orta. Hemen piti kabını bastırmıştım ora. Ne danışırsan? Oğulsa ne sen şey ki? Hele bir 5 metrede kalsa çağda yazıp yapıştırmışam ki. Dehtinizi bir de sınıyım.